Paytaxtın bir sıra ərazilərində tikinti sahəsində quraşdırılan kranlar sakinlər üçün təhlükəli vəziyyət yaradır. Təsəvvür edin, yolla gedirsiniz, görürsünüz ki, başınızın üstündən ağır yüklə kran keçir. Təsəvvür etmək belə qorxuncdur. Kranların, avtomobillərin, piyadaların hərəkət etdiyi yolların üzərindən keçməsi yol verilməzdir. Bəs nə üçün belə hallara yol verilir? Mövzunu əməkdaşımız Əhməd Məmmədov araşdırıb. Bugün paytaxtın əksər tikinti meydançalarında eyni mənzərəni görmək mümkündür. Qaldırıcı kranlar ya avtomobil yollarının hərəkət etdiyi yollarda işləyirlər, ya yaşayış evlərinin bir addımlığında fəaliyyət göstərirlər. Bəs görəsən, qaldırıcı kranların iş prosesi necə olmalıdır? Bu proses necə tənzimlənməlidir? Bu sualımıza sujet boyu aydınlıq gətirməyə çalışacağıq. Kran təhlükəli vəziyyət yaratdı, qaldırıcı kran açdı və s. Düzdür, tez-tez olmasa da ara sıra bu cür xəbərlərə rast gəlinir. Hətta 2 il öncə paytaxtda kranın aşması bir nəfərin ölümünə də səbəb olub. Deməli, belə təhlükələr bu gündə var. Nəzərə alsaq ki, Bakı kürəklər şəhəridir, onda təhlükə daha da artır. Paytaxtın bəzi yerlərində kranların yaşayış olan binaların üzəri ilə hərəkət etdiyini görmək olar. Bu, həmin binalarda yaşayanları qorxudur. Gediş-gəliş çox olan vaxtı, əlbəttə təhlükəlidir. Uşaqlar üçün, çünki orayla gedib gəlir uşaqlarımız. Kəndə fikirləşməliydi ki, yəni təhlükəsizlik qaydalarına riayət eləməliydi. Biz nə edə bilərik? Bəs kranların işi necə tənzimlənməlidir? Fövqəladə Hallar Nazirliyinin sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyinin şöbə müdürü Sahil Mənsimov deyir ki, qaldırıcı kranların yüklü formada yaşayış evlərinin avtomobil yollarının üzəri ilə hərəkət etməsi qadağandır. Kranlar yaşayış obyektlərindən kənarda qurulmalı və ətrafı çəpərlənməlidir. Amma təəssüflər olsun ki, bu gün agentlik tərəfindən aparılan yoxlamalar zamanı bu sahədə çoxsaylı nöqsanlara rast gəlinir. Qulları kranların quraşdırılması zamanı onu istismar edən fiziki və ya hüquqi şəxslər tərəfindən həmin kranların tərkib istismar etmək məqsədi ilə mühəndis çəngişlərdən zabdi şəxslər təyin olunmur və həmin kranlar bəzi hallarda oxumamış, vəsiqəsi olmayan kran operatorları tərəfindən idarə olunur. Bu hallar tərəfimizdən aşkar edilərək həmin onların icrası yerinə yetirilməsi tərəfindən nəzarətə götürülür və icrası təmin edilir. Fövqəladə Hallar Nazirliyi bir daha bəyan edir ki, kranlar istifadəyə verilərkən əvvəlcə texniki təhlükəsizlik sertifikatı alınmalıdır. Təhlükəsizlik qaydalarına riayət etmək isə tikinti şirkətlərinin borcudur. Bu qaydalara səhlənkar yanaşma hər an bədbəxt hadisə ilə nəticələnə bilər. Sabah cinayət məsuliyyətinə cəlb edilməmək üçün tikinti aparanlar bu gün məsuliyyətli davranmalıdır. Əhməd Məmmədov, Cavidan İlhamoğlu, ATV Xəbər.